dəstəmaz vaxtı, yəni dəstəmaz alarkən danışmaq olar yoxsa olmaz? Yəni bu haqda alimlər danışıblar. Yəni bəzi fəqihlər, yəni bəzi alimlər deyiblər ki, dəstəmaz əsnasında danışmaq məkruhdur. Yəni onlar məkruh görüblər bəzi fəqihlər. Bu da müəyyən səbəblərə görə olub. Məsələn deyiblər ki, onlar gözəl şəkildə dəstəmaz almağa mane olur insana. Yəni insan dəstəmaz əsnasında danışarsa, bu mane ola bilər ki, sən gözəl şəkildə dəstəmaz ala bilməyəsən. Və necə hədisdə keçir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kim gözəl şəkildə dəstəmaz alarsa. Yəni bu hədis bu hədisə görə deyiblər ki, ola bilsin ki, o danışmaq dəstəmaz əsnasında kimsə səni danışdırarsa və sən danışarsansa və ya özün xitab edərsənsə kiməsə, bu ola bilsin mane olsun. Və bu baxımdan deyiblər ki, bəzi fəqihlər dəstəmaz vaxt danışma məkruhdur. Lakin səhih rəy, Allahu ələm, səhih rəy budur ki, bu məkruh deyil. Yəni dəstəmaz əsnasında danışmağın heç bir məkruhluğu yoxdur. Və kimsə danışarsa, dəstəmazı səhihdir. Yəni bu barədə şəriətdə qadağa gəlməyib deyə ona görə də yəni bu mübahlığında qalır. Yəni heç bir problem yoxdur ki, dəstəmaz əsnasında danışarsan, yəni sən danışasan, yəni xitab birinci sən edəsən, yoxsa kimsə səni danışdırarsa, ona cavab verəsən. Bunun əsli caizdir və bu mübahdır və şəriətdə heç bir buna mane olan bir şey yoxdur. Hətta deyək ki, məkruhdur. Ona görə səhih odur ki, dəstəmaz əsnasında danışmaq icazəlidir. Allahu əlam. İxlasla.com saytı tərəfindən təqdim olundu.